Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugünkü bizim mövzumuz desinfekt tutkuları və muzlu işlə bağlı gəlir vergisinin birləşdirilməsi ilə bağlıdır. Yəqin ki, çoxlarınız bilirsiniz ki, 2019-cu ilin yanvarın 1-də vergi məcəlləsinə dəyişikliklər nəzərdə tutulub və dəyişikliklərin biri də gəlir vergisinin desinfekt tutkuları ilə birləşdirilməsi ilə bağlıdır. Qeyd edim ki, bu mövzuya toxunmaqda əsas səbəbkar Əmək Münasibətləri Hüquqi Tənzimlənməsi Qrupunun fəal üzvü Sarxan Allahverdiyevdir. Və keçək mövzunun açıqlanmasına. Nəzərdə tutulan dəyişikliklər əsasən fiziki şəxslərin gəlir vergisi və məcburi dövlət sosial sığorta haqları birləşdirilib, vahid verginin fiziki şəxslərin gəlir vergisi müəyyən edilməsi gözlənilir. Muzlu işdən tutulan gəlir vergisinin dərəcəsi müəyyən bir məbləğə qədər, misal üçün 5000 AZN-ə qədər 20-25% arasında müəyyən edilə bilər. Bu məbləğin yarısı işə götürən tərəfindən, yarısı isə işçi tərəfindən ödəniləcəkdir. İndiki qaydada ödənişlər aşağıdakı kimidir. İşçi 400 manat, misal üçün maaş alır. Adi qaydada desinfekt ödənişi 3% və 22% işə götürən tərəfindən ödənilirdi və muzlu işlə əlaqədar gəlir vergisi isə minimum yaşayış minimumu çıxılırdı və 14% vurulurdu. Dəyişikliklərdən sonra ödənişlər aşağıdakı kimi olacaq: birbaşa 400 manat 20 və ya 25% vurulmağı gözlənilir və məbləğin yarı, yəni 10-12,5% işçidən tutularaq işə götürən ödəyəcək. Qalan 10 və ya 12,5% birbaşa işə götürən tərəfindən ödəniləcək. Bu məbləğdən yuxarı muzlu işdən tutulan gəlir vergisinin dərəcəsi 40-50% olması gözlənilir. Misal üçün 5000 manatdan yuxarı ümumilikdə vergi məbləği 40 və ya 50%-ə vurulması nəzərdə tutulub. Deməli, bu vergidən əlavə məcburi dövlət sosial sığorta haqları, yəni 22 və 3% tətbiq edilməyəcəkdir. Yəni bunu indiki müddətdə bizim misalda da gördüyünüz kimi əmək haqqı 22% işə götürən tərəfindən və 3% işçi tərəfindən tutularaq desinfekt orqanına ödənilirdi. Dəyişikliklərdən sonra isə bu hal baş verməyəcək. Yuxarıdakı dəyişikliklər neft-qaz sahəsinə, o cümlədən hasılatın pay bölgüsü və digər bu kimi sahələrə aid olmayacaq. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.